Şəkinin Salman Mümtaz küçəsinin sakinləri xeyli vaxtdır ki, yüksək gərginlikli elektrik ötürücüsünün qəzalı vəziyyətdə olmasından şikayətlənir. Sakinlərin sözlərinə görə transformatorun bu halda olması onlara maddi tərəfdən də öz təsirini göstərir. Çünki hər dəfə yağış yağanda evlərdəki məişət avadanlıqları qısa qapanma nəticəsində yararsız vəziyyətə düşür. Nəzərə alsaq ki, küçədən böyüklərlə yanaşı az yaşlı uşaqlar da istifadə edir, vəziyyətin nə yerdə olduğunu anlamaq o qədər də çətin olmaz. Naqillərin elektrik dirəklərindən çox aşağıda olması da bir neçə dəfə az yaşlı uşaqların həyatı üçün təhlükə yaradıb. Bu transformatorda yüklənmə var, çox yüklənmə var. Azca külək olan kimi bir-birinə dəyir, atır işıqlar. Saatlarla, bax hal-hazırda bizdə gecə saat 11-dən işıq yoxdur. İşıqlar keçirəndə nə evimizdə telefon qalxdı, nə xaladənlik qalxdı, nə televizor qalxdı. Bir şey, hamısının partladan partlayır, yanır. O gün görüm uşaq götürdü, oynadı ki. Bir gün o yansam mı, fəhlədə, ay mən qapımı döysələr ki, şoçıq yanıdı, ora bir maat pul verir, o məndə yox. İki dənə də körpə uşağı var, top axşam olan kimi də durbadan bir cilcilələr çıxır ki, uşaq yansa, nəsə olmuş olsa, top olsa, kim ora cavabda olacaq ayaq? İşdən şikayətim var ona görə ki, bir dənə yağış düşdü göydən. Bir dənə izlerim çaxdı, bu transformatı yanı. Məsələ ilə bağlı Şəki Elektrik Şəbəkəyə müraciət etdi. Şəbəkədən bildirildi ki, məsələ heç də sakinlərin dediyi kimi deyil. Buradakı tikililərin bir çoxu sayğacsızdır. Problem də elə bundan yaranır. Söz gedən tikililər, deməli, 110 kilovoltluq birinci, ikinci Şəki hava xətlərinin altında tikilmiş tikililərdir. Qanunsuz tikililərdir. Onda deyə bilərəm ki, elektrik enerjisinin itməməsinə görə tərəfimizdən bəzi evlərə sayğaclaşdırılıb, bəzi evlər sayğac quraşdırılmamışdır. Bu yaxınlarda 6 ədəd yeni dirəklər basdırılıb. Bu ayın birinci 10 günlüyündə, yəni havaların şəraiti biraz yaxşı keçsə, birinci 10 günlüyündə normal olaraq elektrik xətti çəkiləcək. Ancaq bütün bunlara baxmayaraq, artıq həmin ərazidə yeni dirəklər bastırılıb. Havalar mülayim keçərsə, yaxın günlərdə həmin evlərə yeni elektrik xətləri çəkiləcək. Odur ki, məsələ həllini tapana kimi sakinlər öz ehtiyatlarını əldən verməsinlər.